Bismillahirrahmanirrahim. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız, hörmətli müsəlman izləyiciləri. Allahın salavat və salamı üzərinizə olsun inşallah. Bizim bugünkü verilişimizin mövzusu əsasən axır zamanın əlamətləri haqqında olacaq. Xüsusilə də bu axır zamanın o əlamətləri ki, Həzrəti Peyğəmbərin hədislərində qeyd olunubdur və bütün məzhəblərin ardıcılları və alimləri tərəfindən nəql olunubdur. Belə ki, biz hal-hazırda müasir zamanımıza da baxanda bu əlamətlərdən, bu nişanələrdən bir çoxunun artıq cəmiyyətimizdə və müasir zamanımızda yaşandığına şahid olur. Və ona görə də bugünkü verilişimizin mövzusu məhz elə bu əlamətlər və Həzrət Peyğəmbərin dilindən axır zamanın əlamətlərini ilə əlaqələndirmişik. Mən istəyərim elə Həzrət Peyğəmbərimizin öz hədisindən axır zamanın əlamətlərindən bəzilərini oxuyam. Təbii ki, bu vaxtda Həzrət Peyğəmbərdən və məsumlarımızdan bir çox hədislər nəql olunubdur. Ancaq mən onlardan bəzilərini burada yəni bir yerə cəmləmişəm, çünki ona bizim vaxtımız da imkan vermiş, onların hansını burada oxuyaq. Belə ki, Həzrət Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, axır zamanda elə bir yəni ki, zaman gələcək, bir zaman gələcək ki, mənim sünnətim insanlar arasında bidət kimi qəbul olunacaq. Yəni, İslam dininin sünnətləri, qayda-qanunları bidət kimi qəbul olunacaq və bunun qarşılığında bidətlər də sünnət kimi qəbul olunacaq. Dinin əsası kimi, qayda qanun kimi qəbul olunacaq. Buna elementar elə bir misal olaraq vurmaq istəyərdim ki, məsələn, gördük ki, xeyir-şər məclislərimizdə, bilirsiniz də, İslam dininin adət-ənənələri xüsusilə də xeyir-şər məclislərində daha çox yəni, icra olunmalıdır. Biz görürük ki, İslam dininin, dinimizin, müqəddəs dinimizin qoyduğu adət-ənənələrə bir o qədər diqqət olunmur, ancaq sonradan yaranmış bidət adət ənənələr daha çox insanlar arasında icra olunur. Misal olaraq, toy zamanı, əgər bir nəfər toy edirsə, burada vacibdir ki, gərək nədir, kəbin kəsilsin, vacibdir burada İslam qayda qanununa uyğun formada toy icra olunsun, spirtli içkilərdən uzaq olunsun, ancaq gördük ki, kəbin kəsilməyə, və dinimizin ədəb ərkanına rəayət eləməyə daha az vaxt ayrılır, daha az diqqət ayrılır, nəinki haram tərəfə. Bəli, içkisiz toy olmaz deyirlər, məsələn, çalğısız, çalıb oynamaqsız toy olmaz deyirlər. Və hətta yas mərasimlərimizdə vacibata o qədər önəm verilmir, nəinki nədir, bidətlərə. Bir çox yəni ki, sonradan savadsız və cahil mollalar tərəfindən belə deyək, icad olunmuş, ortaya çıxarılmış bir çox bidət əməllər var ki, yas mərasimlərində onlara daha çox diqqət ayrılır, nəinki vacibatlara. Bu elə bu məsələ Həzrət Peyğəmbərimizin 1400 il bundan əvvəl hədisində öz əksini tapmışdır ki, bəli, bidətlər sünnət kimi qəbul olunacaq, sünnətlər isə bidət kimi qəbul olunacaq, əhəmiyyətsiz qalacaqdır. Arxasıca buyurur ki, Həzrət Peyğəmbər axır zamanda elə bir zaman gələcək ki, şəxsiyyətli adamları, hörmətli, əziz adamları, hiləgər insanlar kimi qələmə verəcəklər. Ancaq əksinə hiləgər və fasik insanları, münafiq insanları isə əziz və hörmətli və şəxsiyyətli bir insan biləcəklər. Hal-hazırda çox təəssüflər olsun ki, cəmiyyətimizdə bu problem də var ki, bəzən görürük ki, ağıllı, dərrakəli, şəxsiyyətli, özünə və cəmiyyətinə dəyər verən imanlı şəxsləri adətən hiləgər insan kimi qələmə verirlər ki, o siyasət adamıdır, o hiləgər adamdır, o belədir. Ancaq hamı ilə yola getməyə çalışan o münafiq insanları, fasik insanları və əslində elə hiləgər insanları da əziz insanlar kimi qəbul edirlər. Məclislərdə onları nədir, daha başda əyləşdirirlər, nəinki hürmətli və şəxsiyyətinə hürmət edən insanlar. Hədrət Peyğəmbər arxasıca belə buyurur ki, əgər belə olan zaman həmin qovmun uşaqları tərbiyəsiz və ədəbsiz olar, qadınları qorxusuz və həyasız olarlar,
və onlara pənah aparmaq insanı zəlil eləyər, onlara etimad eləmək insanı zillətə salar. Onlardan bir şey tələb eləmək, onlardan bir şey istəmək sanki dilənçi donu geyindirər insana, insanı zəlil eləyər, insanı xar eləyər. Belə olan zaman Allah Taala insanları quraqlıqla sınağa çəkər, cəzalandırar. Allah yağışı, qarı əsirgiyər və yağış lazım olmayan zamanlarda yağar, yəni münasib, qeyri-münasib vaxtda yağar. Ancaq lazım olanda əkin-biçin vaxtı nədir? Yağış yağmaz. Qış aylarında qar yağmaz bu cür. Və yenə də Həzrət Peyğəmbər bir hədisində yenə də buyurur ki, axır zamanda, yəni elə bir dövr gələr, elə bir zaman gələr ki, insanların zahirləri insan, ancaq qəlbləri şeytan çehrəsinə bürünər. Yəni, zahirən baxırsan, bir insandır, zahir görkəmi, insan görkəmidir. Ancaq içərisində və qəlbində bir şeytaniyyət var, bir şeytaniyyət olar. Və yırtıcı canavarlar kimi insanların qanını tökərlər, yırtıcı qurtlar kimi insanlara hücum edərlər. Heç bir pis işdən çəkinməzlər, heç bir münkər və pis işdən çəkinməzlər. Əllərindən gəldiyi qədər pis işlərə və fəsada aluda olarlar, bulaşarlar. Hər zaman öz pis işlərinə davam edərlər və elə ki, onların cəminə düşdün, onların içərisinə düşdün, sənə yalan danışarlar. Yalan danışmaq insanlar arasında çox geniş yayılar və adi bir hala çevirlər. Üzünə gələndə yalan danışarlar, yalandan səni tərifləyərlər, yalandan sənə gözəl sözlər deyərlər və yaxud da sənə yalan xəbərlər verərlər. Elə ki, onların yanından bir 5 addım aralandın, bir qədər aralandın onların yanından, dərhal arxanca qeybət eləyərlər. Təsəvvür eləyin, axır zamanda Əzəli Peyğəmbərin dövründə bu işlər o dövrün insanları üçün təsəvvür olmaz bir işlər idi. Təsəvvür eləyin, Həzrət Peyğəmbərin ətrafında tərbiyə görmüş, onun ətrafında tərbiyə almış möminlər üçün təbii ki, bu təsəvvür olunmaz bir işlər idi. Ancaq müasir zamanımızda təəssüflər olsun ki, biz bunu cəmiyyətdə açıq-aşkar formada görürük. Üzünə gələndə sənə yalan danışar, səni yalandan tərifləyər, üzünə gülər, ancaq bir 5 addım yanından aralanmamış dərhal arxanca qeybət eləyər. Bu, həm kişilər arasında, həm də qadınlar arasında çox geniş yayılmış bir təəssüfləndirici bir məsələdir. Belə olan halda Allah mütəal onları bəzi əzablara düçar eləyər ki, onlardan da biri budur ki, nə qədər dua eləyərlər, nə qədər dua eləyərlər, yenə duaları qəbul olmaz. Heç bir duaları nədir, Allah dərgahında qəbul olmaz. Və yenə də başqa bir hədisdə Həzrət Rəsulullah buyurur ki, axır zamanda elə bir dövran gələcək ki, elə bir zaman gələcək ki, insanların ilahisi, onların Rəbbi, onların sitayiş elədikləri, onların məbudu qarınları olacaq. Yəni, yeməkləri, qarınları onların nədir, ilahisi və Rəbbi olacaq. Onların qiblələri, onların həyat yoldaşları olacaq. Yəni, evdə qadınlarının sözü ilə oturub-durub hərəkət eləyəcəklər. Və onların dini, yəni, özlərinə din olaraq qəbul etdikləri pulları olacaq. Dünya malını şərəf və zinət və gözəllik və üstünlük hesab eləyəcəklər. Yəni, hər bir insanın ki, bu dünya malından nəsibi azdırsa da, onu nədir? Həqir və aşağı gözdə görəcəklər onu. Yəni, kimin ki, pulu çoxdur, kimin ki, dünya malından bir qədər nəsibi çoxdursa da, bu özünü daha şan şöhrətli, daha zinətli və daha əziz insan hesab eləyəcək. Yəni, dünya malı nəticə etibarilə insanların nədir, şərəf və üstünlük meyarına çevriləcək. Bir halda ki, əslində belə olmamalıdır. Üstünlük meyarı, şərəf meyarı, əzizlik meyarı Allah yanında olan o təqvadır. Necə ki, Allah mütəal Quran-ı Kərimdə də buyurur ki, Allah yanında sizin ən üstününüz, ən təqvalı olanınızdır. Və axır zamanda bütün Allahın qoyduğu qayda qanunlar, Quran-ı Kərimin qoyduğu qayda qanunlar hamısı göz ardı edilərək unudulduğuna görə
axır zamanda insanların üstünlük meyarı kimi dünya malı və pul hesaba gələcək. Və İslam və Qurandan yalnız ad qalacaq. İslam və Qurandan yalnız və yalnız ad qalacaq. Başqa bir hədisdə də Həzrət Peyğəmbər buyurur ki, Quran o dərəcədə unudulacaq ki, Quran deyəndə yalnız və yalnız bir Quran dərsləri, bir də Quran təfsiri yada düşəcək. Yəni, onun qayda qanunlarının cəmiyyətdə tətbiqindən söhbət belə gedə bilməz axır zamanda. Evləri, insanların evləri, sarayları gözəl olacaq, məscidləri ondan da gözəl olacaq, ancaq içərisində hidayətdən söhbət belə gedə bilməz. Məscidlərə daxil olan insan hidayət olmaq əvəzinə, əksinə, nədir, zəlalətə düçar olacaq. Axır zamanda, yəni belə bir vəziyyət yaranacaq. Və belə olan zaman Allah-u Teala insanları dörd bəlaya düçar eləyər. Birincisi budur ki, onların namuslarına təcavüz olunar. İkincisi budur ki, onların hörmətləri sındırlar. Sərvətli, pullu və güclü insanlar tərəfindən onların nədir? Hörmətləri sındırlar. Üçüncüsü budur ki, quraqlıq baş verər. Yağış yağmaz, qar yağmaz, Allah Taala göy öz nimətlərini, göy öz bəhrəsini insanlardan əsirgəyər. Və dördüncüsü də budur ki, öz məntəqələrindəki zalim hakimiyyətlər və zalim hakimlər tərəfindən zülmə məruz qalarlar. Və bu zülmdən qaçacaq və qurtaracaq bir yer tapa bilməzlər. Həzrət Peyğəmbər bu sözləri, bu kəlamları buyurduqdan sonra orada toplaşan və bu sözləri dinləməkdə olan səhabələr Həzrət Rəsulallaha sual verirlər ki, Ya Rəsulallah, bu şəxslər ki, siz onların haqqında danışırsınız, bunlar bütpərəst mi olacaq ki, bunlar bu vəziyyətə düşəcək? Həzrət Peyğəmbər buyurur ki, bəli, onların əlində olan o dirhəmlər, dinarlar, pullar hər biri onlar üçün bir bütə çevriləcək. Və buna görə də onlar Allahın qəzəbinə düçar olacaqlar. Və yenə də bir hədisdə Həzrət Rəsulullah buyurur ki, axır zamanda elə bir dövr gələcək ki, axır zamanda insanlar din alimindən qoyunun canavardan qaçdığı kimi qaçacaqlar. Təsəvvür eləyin, qoyun canavardan nə cür qaçırsa insanlar alimindən, ruhanidən o cür qaçacaqlar. Misal olaraq, məclisdə, toy məclislərində ruhaninin yanında əyləşmək istəməyəcəklər və başqa-başqa mərasimlərdə ruhanidən qaçacaqlar. Çünki ruhani haqqı söyləyən zaman, alim haqqı deyən zaman haqq bunların nədir, xoşuna gəlməyəcək. O necə ki, bir dəfə dostları yığıldılar, Sokrata dedilər ki, sən ki bu qədər həqiqət axtarırsan, bu həqiqəti bizə də göstər bir bilək nədir. Bu zaman, yəni dostları bu sözü söyləyən zaman bunlar bir içki süfrəsi arxasında oturub, əyləşib, nədir, keyf eləyirdilər. Və Sokrat vəziyyətdən istifadə eləyərək getdi və uzaqdan bir qədər üzr istəyirəm, mal peynini götürdü və gətirdi onların süfrəsinin üstünə atdı. Bu zaman süfrə ətrafından hamısı dağıldı. Bunların dağılmağını görən Sokrat dedi ki, bax, həqiqət budur. Həqiqət budur, gör nə cür ətrafından dağıldınız. Və axır zamanda da eyni ilə bu cür olacaq ki, insanlar həqiqət eşitmək istəmədiyinə görə qoyunun, quzunun canavardan, qurtdan qaçdığı kimi aliminən qaçıb uzaqlaşacaqlar. Belə olan halda da yenə də Allah-u Teala onlara bəla nazil eləyəcək. Və bu bəlalardan biri də bu olacaq ki, Allah Teala onların qazancından, onların malından bərəkəti götürəcəkdir. Yəni, nə qədər də işləsələr, səhərdən axşama cəhd edib, o yan bu yana qaçıb, nə qədər də pul qazansalar, nə qədər də işləsələr, yenə də ortada bir şey olmayacaq. Yenə də ortada bir bərəkət meydana gəlməyəcək. Çünki Allah bərəkəti götürəcək. Və eyni zamanda yenə də buyurur ki, onlara, belə olan halda onlara nə deyim, zalim hakimləri onlara hakim eləyəcək. Zalim hakimləri onlara müsəllət eləyəcək və üçüncüsü də imansız dünyadan aparacaq. Kənzül əmalda Həzrət Rəsulallahdan yenə bir hədis nəql olunur ki, Rəsulallah buyurur ki, axır zamanın bəlalarından biri də bu olacaq ki, insanlar halal yoldan nədir, öz məişətlərini ələ gətirə bilməyəcəklər. Yalnız və yalnız məişətini və dolanışığını yola salmaq üçün yalnız və yalnız haram yollara müraciət eləyəcəklər. Və bunun da səbəbi nə olacaq? Bunun səbəbi o olacaq ki,
insanlar ailədə ata-anaları tərəfindən həmişə tənqid olunacaqlar. Ki, hey ata-ana nədir, evladı tənqid eləyəcək ki, sən pul qazanmırsan, sən pul qazana bilmirsən. Və nəticə etibarilə övlad məcbur olacaq ki, getsin nədir, hər hansı bir yolla olur olsun pul qazansın. Şəxsən mən özüm bunun şahidi də olmuşam ki, ata-ana övlada o qədər təzyiq göstərir ki, övlad nəticə etibarilə haram yollara düşür. Arxasıca Həzrəti Rəsulullah buyurur ki, əgər ata-ana olmasa, evdə ailə və arvad uşaq tərəfindən insan təzyiqə məruz qalacaq. Əgər birinin də ata-anası dünyasını dəyişibsə, onun ailəsi, onun həyat yoldaşı, onun uşaqları, onun övladları ona təzyiq göstərəcəklər. Ki, sən pul qazanmırsan. Birinin ata-anası dünyasını dəyişibsə, belə olan halda onun həyat yoldaşı, onun övladları ona təzyiq göstərəcəklər, ona təzyiq eləyəcəklər ki, sən pul qazanmırsan. Və nəticə etibarilə evdə kişi halal bir qazanc tapa bilmədiyinə görə gedib nədə haram yollara əl atacaq. Və bu da axır zamanın əlamətlərindən biridir. Və başqa bir hədisdə də Həzrəti Rəsulullah yenə də buyurur ki, axır zamanın əlamətlərindən biri də budur ki, elə insanları siz dindar insan kimi tanıyacaqsınız, elə adamları ruhanilər kimi tanıyacaqsınız ki, onların dinlə uzaqdan, yaxından heç bir əlaqələri yoxdur. Və bu cür insanlar nədir? Dindar kimi tanınacaqlar. Və bu da axır zamanın əlamətlərindən biridir. Və axır zaman haqqında Həzrəti Əli əleyhissalama sual verirlər ki, ya Əli, axır zamanda mümin olacaqmı? Yəni, bilirsiniz, Həzrəti Peyğəmbərin tərəfindən və İmam Əli əleyhissalamın özünün tərəfindən axır zaman o qədər tənqid olunub, axır zamanda yaşayan insanlar o qədər tənqid olunub, axır zamanın şəraiti o qədər tənqid olunub ki, insanlar İmam Əli əleyhissalama sual verirlər ki, ya Əli, bütün bu şəraitləri nəzərə alan zaman axır zamanda mümin olacaqmı? Əli əleyhissalam buyurur ki, bəli, axır zamanın müminləri olacaqdır. Arxasıca sual verirlər ki, ya Əli, bəs bu qədər fitnə şəraitində, bu qədər fəsad şəraitində bunların həmin o axır zamanın müminlərinin imanlarından əskiləcəkmi nə isə? İmam Əli əleyhissalam buyurur ki, o dövrün müminləri elə möhkəm, elə mətin olacaqlar ki, sanki yağış suyu qayadan, qaya parçasından nə qədər azalda bilərsə, o fitnələr də onların imanlarından, təqvalarından o qədər azalda biləcək. Yəni, nəticə etibarilə azaltmayacaq demək istəyir Həzrət. Ancaq arxasınca buyurur ki, bütün bunlarla yanaşı biləsiniz ki, o dövrün möminləri, o dövrün saf və xalis insanları çətinlikdə yaşayacaqlar. Və Həzrəti Peyğəmbərin də bu haqda hədisində var ki, axır zamanda din saxlamaq sanki ovcunda insanın nədir, od saxlamağına bərabərdir. Axır zamanda din saxlamaq sanki ovcunda od saxlamağa bərabər olacaq. Və bütün bunları biz görürük. Hal-hazırda, bəli, zamanəmiz elə bir dövrə gəlib çıxıb ki, artıq göy bizdən bərəkətini əsir ki. Və demək olar ki, Allahın qayda qanunlarının bir çoxları əksər insanlar tərəfindən unudulublar. Və biz görürük ki, son zamanlar bu xoşa gəlməz viruslar, xoşa gəlməz xəstəliklər də bir növ bəladır ki, insanları özünə qaytarsın, insanlara Allahı xatırlatsın. Bu son zamanlar tüğyan eləməkdə olan və bütün dünya ölkələrini səfərbər eləyən, dünya xalqlarını səfərbər eləyən koronavirus da özü də nədir? Allahın bir nişanəsi ola bilər ki, Allah da insanlara bir daha özünü xatırladır. Özünü xatırladır ki, nə qədər gücünüz də olsa, nə qədər elmi sahədə inkişaf etmiş də olsanız, nə qədər texnoloji baxımından yüksək zirvələri fəth eləmiş də olsanız, yenə də lazım gələndə o nəmrudu bir milçəklə məhv eləyən Allah eləyə bilər ki, nədir? Nə qədər elmi texnoloji baxımından yüksəyə getsəniz də Allahın qüdrəti qarşısında heç nəsiniz. Ona görə də bir qədər oturub düşünməyə ehtiyac var. Nəyə görə dünyamız bu qədər bəlalarla üzbəyizdir? Nəyə görə gündə bu qədər yeni-yeni xəstəliklər, yeni-yeni bəlalar çıxır? Nəyə görə yağış yağmır, qar yağmır, göy bizdən öz bərəkətini əsirgiyibdir? Nəyə görə qazancılarımızın bərəkəti yoxdur? Nəyə görə ruzi qazana bilmirik? Nəyə görə haram qazanc bu qədər insanlar arasında geniş yayılıbdır?
Bütün bunların hamısı bizi vadar edir düşünməyə. Bu qədər axıdılan dünyada axıdılan nahaq qanlar, bu qədər tapdanılan haqlar, bu qədər haqsızlıq, ədalətsizlik dünyada hökumətlər tərəfindən qolu zorlular, boyun yoğunlar tərəfindən baş verən bu qədər zülmlər nəticə itibarilə gətirib ona çıxarır ki, Allah Taala insanlardan üz döndərsin. Allah Taala bir bəla nazil eləsin. Ona görə də, bəli, bu viruslara qarşı gigiyenik baxımdan mübarizə aparmaq lazımdır. Dinimiz də bunu deyir. Bizim dinimiz yeganə dindir ki, əmr eləyir ki, göstəriş verir ki, insan dünyaya gələndə də yüyülüb paçlansın, dünyadan gedib haqq dərgahına qoyulanda da yüyülüb paçlansın. Yəni, dinimiz bizə gigiyenik normaları ən yüksək səviyyədə əməl etməyi göstəriş verir. Təsəvvür edin, gündə 5 dəfə dəstəmaz alıb namaz qılan insanda hansı bir virus, hansı bir pislik qalar. Bununla yanaşı biz qəlbimizi, əməllərimizi də paşlamalıyıq ki, bu cür bəlalar qarşısında dözə bilək, bu cür bəlalar qarşısında ən azından Allahın rəhmətini özümüzə cəlb edə bilək. Və mən bundan artıq sizin vaxtınızı tutmaq istəmirəm. Allah Taala'dan dua edirəm ki, inşallah bizi bu axır zamanda, bu fitnələr qarşısında bizi Allah Taala özü qorusun inşallah. Və dünyamıza və bəşəriyyətə inşallah hidayət, sağlıq və salamatçılıq nəsib eləsin. Çox sağ olun, gələn verişlərdə görüşmək ümidi ilə. Assalamu alaikum və rahmatullahi və barakatuhu.